Tapşırığı zəhmət olmasa hər kəs oxusun. Oxuduğunuz müddətdə ekranda fasilə verin və bir neçə saniyədən sonra mən tapşırığı izah edəcəyəm. Deməli, tapşırıq Mirzə Fətəli Axundzadənin Aldamır Kəvakib əsərindəndir. Bu həm blok, həm MİQ, həm də sertifikasiya imtahanında və digər müvafiq imtahanlarda istifadə olunan mövzudur. Mirzə Fətəli Axundzadənin Aldamır Kəvakib əsərində Yusif Sərrası əsl həqiqəti hazır mübaliğədən öyrənəndən sonra nə edir? Birinci fikir yanlışdır. Bunu götürmürük. Bir yanlış olduğuna göre yanlış olan A və D bəndləri kənarlaşdırılır. Adata uyğun olmayan yolla tərəqqi etmək onun ürəyinə qorxu salıb fikri doğrudur. Çünki ulduzlara inanmaq ona göre düzgün adamların, elmi düşüncəli adamların fikri deyil. Ama hər halda belə insanlarla işlədiyinə görə ürəyinə qorxu düşür. İki doğrudur. İki doğru olduğuna göre iki olmayan S bəndi də kənarlaşır. Deməli biz öz işimizi S-nin üzərində də aparmayacağıq. Buna tapşırıqların həllində kənarlaşdırma üsulu deyirlər. Səltənətin idarəsindən kənarda durmaq lazım bilmədi, bəli. Yəni ulduzlardan çəkinib dövlətin inkişafı yolunda iş görməsin, xeyr. O iş görür, öz fəaliyyətini başlayır və davam edir. Ulduzlardan qorxdu, xeyr. Çünki açıq fikirli və müasir düşüncəli insan idi, ulduzlardan qorxmadı. Dövləti idarə etməkdə ona mane ola biləcək adamlar əşq qalasına saldığı bu fikir doğrudur. O, Şah Abbasın ətrafında olan Vəzir Mirzə Möhsünü, Sərdar Zamanxanı, Müstəfa Mirzə Yahyanı, Münəccimbaşı Mirzə Sədrəddini, Axund Səmədi və Mövlana Camaləddini Fərraşi çağıraraq əşq qalasına saldırır. Çünki bilirdi ki, həmin adamlardan ona xətər gələ bilər. Və bu bəndlərə baxdıqda bizim doğru cavabımız B bəndimiz alınır. Amma biz sona qədər axtarmalıyıq və diqqət eləməliyik. Təəccüb olaraq Şah Abbasın harada gizləndiyini müəyyənləşdirmək əmrini verdi. Bu yanlışdır. Biz bilirik ki, əsərdə Şah Abbas Qəzvinin 6-cı küçəsində gedir. Amma onunla bağlı Yusif Sərrəzin hər hansı bir fəaliyyəti olmur. Ona görə Y bəndi də kənarlaşır. Bizim doğru cavabımız alınır. Doğru cavab isə B bəndidir və bu faktları yadda saxlamaq lazımdır. Əsərin oxuduğu və faktoloji tapşırıq üçün bu qədər.